Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Fələstin prezidenti Mahmud Abbasın sütunu silahlı hücuma məruz qalıb. Oxu24.com xəbər verir ki, bu barədə Türkiyənin Hürriyet nəşri məlumat yayıb. Hücuma görə məsuliyyəti Əbu Cəndəlin uşaqları adlı qrup öz üzərinə götürüb. Nəşrin məlumatına görə hücum nəticəsində bir nəfər güllə yarası alıb. Hürriyet mənbəsinin məlumatına görə bu, Mahmud Abbasın şəxsi mühafizəçisi olub. Qrup noyabrın 6-da yaydığı yazılı açıqlamada Qəzza zolağına qarşı hərəkətə keçmək və İsrailə qarşı hərəkətə keçmək üçün Mahmud Abbas'a 24 saatlik ultimatum verib ətraflı. Noyabrın 5-də Mahmud Abbas Ramallah'da ABŞ dövlət katibi Antony Blinken'lə görüşüb. Görüşdə Fələstin prezidenti Vaşinqtonu İsraili Qəzza zolağında hərbi əməliyyatları dayandırmağa, inandırmağa çağırıb. Fələstinin Moskvadakı səfiri Abdülhafiz Nofel noyabrın 6-da bildirib ki, ABŞ hakimiyyəti Fələstin-İsrail münaqişəsinin yeni kəskinləşməsini həll etmək üçün hələ də addım atmayıb.